Əziz One Work Chain ailəsi, bugün sizi möhtəşəm bir promosyonla tanış etmək istəyirik. Dekabr ayının sonuna qədər şəxsi qeydiyyat edəcəyiniz hər şəxsdən referans bonusunu 2 qat olaraq qazanacaqsınız. Bu müddət ərzində yeni biznes əməkdaşını qeydiyyat edin və 10% referans bonusunu 20%, 15% referans bonusunu isə 30% olaraq qazanacaqsınız. Bu möhtəşəm fürsətdən yararlanmağa tələsin. Promosyon 6 dekabr başlayıb, 31 dekabr gecə 12-yə qədər davam edəcək. Hər birinizə bol qeydiyyatlar arzulayırıq.